Baş Devlet Yol Polisi İdaresinde Kadırlar Şubesinin Reisi Polkovnik Leytenant Faik Kuliyev vəzifəsindən azad olunub. Unikal Orqun məlumatına görə Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov bununla bağlı əmr imzalayıb. Qeyd edək ki, Polkovnik Leytenant Faik Kuliyev Azərbaycan Respublikasının Daxili İşlər Nazirinin müavini, Baş Təşkilat İnspeksiya İdarəsinin rəisi, polis general leytenantı Fazil Quliyevin qardaşıdır.